Ey o kimse ki başkasına deyirsən ki, eşqi tərk elə. Məgər Allah Taala'nın əzəldən insana buyurduğu, verdiği hökmü dəyişmək olarmı? Allah verir bunu. Bu qəti olaraq dəyişməz. Eşqi kilki çəkdi xət hərfi vücudu aşığa, kim ola sabit tək ispatında nəfi maada. Eşq qələmi, qələmi aşığın üstündən xət çəkdi. Məşuq qalır orada sevilən. Sevən yox, aşıq olan yox, aşıq olunan. Yəni o qalır orada ki, Allah nəzərdə tutulur. Orada aşıq tamam öz varlığından məhrum olur, yox olur, məşuq qalır ancaq. Ey Füzuli, intihasız zövq buldun eşqidə. Ey Füzuli, sən zövqdən sonsuz bir zövq, ləzzət buldun. Böylədir hər işi həqq adı ilə qılsan iqtida. Bismillahla görülən hər bir işin axırı haqq olar, yerini tapar. Təşəkkür edirik. Mən düşünürəm ki, bu söhbətlərin sonluğun... Basın, bayaq orta seyi göstərdiniz də siz. Hı? Orta seyi göstərdiniz də bayaq. Hə, orta Cabirin orta seyi gəlmək çox sevirəm. Thank you.
gelsin vakit, bedel kim gelse benden can alır. Demesin vakit, bedel kim gelse benden can alır. Kimdir ona can vereyim ben, fermanı yarım gelmemiş aman. Ah aman, ey yar gerek yarım kaydına, kala yalvara yalvara. Cavir müəllim, səsiniz var olsun, dəyərli musiqiçilərimiz. Sağ olun. Çox sağ olun. Mən burada Cavir müəllim oxuya-oxuya nə hiss elədim, Vasim müəllim? İçimdəki həm məni görürəm, sonra çölmə çıxıb sizə sual verirəm. Bəlkə də qəribə səslənəcək, bəlkə də fikrim olduğu kimi tam çatdıra bilmirəm. Amma vəhdət aləmində iki mən ola bilərmi? Nə ola bilər? Vəhdət aləmində iki mən ola bilər? Olmaz, onda vəhdət olmaz. Mövlana deyir ki, sən də mən deyirsən, Allah da mən deyir. Sən fanisən, o baqidir. Sən yəni müvəqqətisən, sən ölüm gözləyir sabah. Məyyən müddət yaşadığın həyatda, lap 100 il yaşa, 150 il yaşa. Sən fanisən, o baqidir. Sən getməlisən. Sən öz vəhdəti əritməlisən, baq əbədinin içində. Əbədi gəlib müvəqqətinin içində yaşaya bilməz. Əbədi gəlib müvəqqətiyə birləşə bilməz. O müvəqqəti olan şey, yoxluğa məhkum olan şey, o əbədiyyətdə əriməlidir. Ona görə də iki mən ola bilməz. Belə çıxır ki, həyatda əbədi olan heç nə yoxdur, Basim müəllim. Belə çıxır ki, həyatda əbədi olan heç nə yoxdur. Ruh var da, ruh gedir, qoşur Allaha da. Məsələn, İslamda reinkarnasiya yoxdur. Tənasıx deyirlər. Tənasıx, reinkarnasiya. Buddizmdə var, bu hinduizmdə var. Orada belədir ki, insan öləndən sonra, xüsusilə bu buddizmdə var. Bizim cavanlar da çox maraqlanırlar oyuna, mənə çox suallar verirlər. Reinkarnasiya, yəni öləndən sonra ruhun bir bədəndən başqa bədənə köçməsi. Məsələn, insan ölür görsən, onların etiqadına görə. Dünyada özünü yaxşı doğrulda bilmədiyi üçün, Allah istəyən kimi apara bilmədiyi üçün, öləndən sonra onun ruhu girir donzun bədəninə. Nəsə, bu elə bir cəza məqsədi daşıyır. Cəza məqsədi, amma nə dərəcədə realdır? Əlbəttə, boş bir şeydir. Hətta buddizmə görə Allahlar da Allahlar. Bundan xilas olmur. Ona çəmbər deyirlər. Bu çəmbər kimi dövr edir. Bədən nə qədər kamilləşməyib, insan daxilən və xaricən kamilləşməyib, onun bədəni bir heyvanın ruhun bədənindən keçir başqasını. Adamsa, məsələn, donuz şəkilində olur, donuzsa, məsələn, qoyun şəkilində olur və s. Bu çəmbərdən, bu dövr etmə çəmbərindən heç Allahlar da xilas ola bilmir, amma bu da xilas olub. Gülməli şeydir də. Allah xilas ola bilmir, insan xilas. Deməli, oradakı Allah Allah dövür də. Aydındır da mənim fikrim. Aydındır. Kəmbər ama budur. Belə, amma İslamda, İslamda elə dövür. İslamda reinkarnasiya zadı yoxdur. Bu Hinduizmdə daha ondan yaxşıdır. Hinduizmdə ruh o qədər insanın ruhu kamilləşib gedir, Brahmiyə qovuşur.
Brahman dinində də Brahmalar da baş Allah gedir. Brahma, Brahman vücudunda fani olur. Ruh əbədiyyətə gedir bu uşur. Təsəvvüfdə də belədir ki, ruh gedir, gedir, inkişaf edir, gedir Allahla birləşir. İlahi ruhla. İnsan, o fani olan insanın bədəni fani olub gedir. Ondakı ölməzlik cövhəri var, ruh. O gedir Allah'a qovuşur. O vəhdət dəryasında bir qətrə gedib o ümmana qovuşur və ümmanla da əbədiyyət kəsb edir. Aydın Vasif müəllim, həm aydın da, həm aydın deyil deyirəm. Sizin sualınız varsa, Kamil müəllim, buyurub siz də gəlin. Mən yaşayandan sonra demirəm, yox, hal-hazırda yaşayıram. Fikirlər, söhbətlərin təsirinə düşdüm. Mən bu dünyadan getdikdən sonra mənim ruhum hansı formada təzahür edəcək? Ruh, var olacaq, yaşayacaq, ruhlar aləmində. Mahiyyəti bilinməyəm. Yəni, din bu sualın cavabına nə deyir? Nə deyir, Vasim müəllim? Din budur ki, bədən ölür. Ruh ölməzdir. Ruh ilahi cövhərdə. Yəni, hara gedəcək mənim ruhum? Bax, o mənə maraqlıdır. Sağ ol, istəyəcəm, bax.